Salam, xoş gördük sizi, hörmətli izləyicilər. Sağlam TV-nin təqdimatında sağ olsundasınız. Bugünkü qonağımız üst sənəd cərrahı, tibb üzrə fəlsəfə doktoru, implantolog, hörmətli həkim dostumuz Vüqar Qurbanovdur. Vüqar həkim, xoş gəlmişsiniz. Çox sağ olun, minnətdaram dəvətinizə görə. Vüqar həkim, biz bilirik ki, üst sənəd cərrahiyyəsi əsasən üst istiqaməti mi deyim, üst bölməsi mi deyim var da. Deməli, iltihabi proseslər, travmatik zədələnmələr, bir də şiş və şiş önün xəstəliklər. Bugünkü gün Azərbaycan reallığında nəyi müşahidə edirsiniz? Bu üç istiqamətdən daha çox rast gəlmə tezliyində xəstəliklərin sayımı deyim, xəstələrin sayımında mı deyim? Bu üç bölmədən daha çox hansında müşahidə edirsiniz? Əvvəl onu deyim ki, əslində üç istiqamət dediniz. Üst sənəd cərrahiyyəsində istiqamətlər əslində çoxdur. Bura məsəl üçün anadan gəlmə qüsurları da əlavə edə bilərik ki, üst sənəd cərrahiyyəsinin əsas önəmli yerinin birini tutur. Daha sonra artıq müasir üst sənəd cərrahiyyəsi bir neçə tamamən başlıq altında bölünübdür. Bunlardan məsələn implantologiyada bir dəqiqə hal-hazırda rekonstruktiv cərrahiyyə olsun, üst sənəd cərrahiyyəsinin ayrılmaz bir parçasıdır. Bundan başqa sizin dediyiniz kimi travmatik zədələnmələr ayrıca bir bölümdür, şiş xəstəlikləri ayrıca bir bölümdür, iltihabi xəstəliklər ayrıca bir bölümdür. Amma bununla yanaşı burada dəqiq bir rəqəm və yaxud da istiqamət söyləməm yanlış olar. Çünki hər bir xəstəliyin artma tendensiyaları vardır. Yəni biz üst sənəd cərrahları bütün sahələrlə məşğul olsaq da, məsəl üçün travmalar hər gün demək olar müşahidə olunur. Bunun da səbəbi məlumdur. Avtoqəzalar varsa, trafik qəzaları varsa, motosiklet qəzaları varsa, travmatik zədələnmələr artmağı normal bir haldır. Bundan başqa məsəl üçün 21-ci əsrin Azərbaycan üçün həm şanlı, həm də bəlası dediyimiz müharibə travmaların artmasına səbəb oldu. Amma bundan yanaşı iltihabi xəstəliklər də azalır və yaxud da artır deyə bilmərik. Nəyə görə? Çünki hər gün dişi ağrıyan bir vətəndaş olur. Bu qaçınılmazdır. İstər Bakı səviyyəsində, istər ölkə səviyyəsində və iltihabi xəstəliklərlə də demək olar ki, hər gün 1-2 pasient olmasa, yəni 2 pasient qəbul edirik. Mən özüm sırf şiş xəstəliklərlə müalicə eləmədiyimə görə bunun statistikasını verə bilmərəm, yəni nə qədər artma varmı. Amma bu danılmaz bir faktdır ki, iqlim dəyişikliyi, günümüzün müəyyən o şişlərin əmələ gəlməsi səbəb olan faktorlar artdığı üçün də bizim nahiyənin də şiş xəstəlikləri ilə müraciət edən xəstələr sayı artmaqdadır. Bununla yanaşı üst sənəd cərrahiyyəsinə müraciət edən xəstələrin artma səbəbinin biri də müasir texnologiyaların inkişafı ilə əlaqədardır. Bəlkə əvvəllər insanlar çox öz sağlığına bu qədər diqqət eləmirdilər, amma hal-hazırda üzdə hər hansı bir əyrilik olduqdamı və yaxud da iltihabı bir proses olduqda həmin həkimə müraciət edirlər. Ona görə bu istiqamətləri bir-birindən ayırmaq yəni biraz doğru olmazdı. Yəni bütün istiqamətlərdə xəstələr günü-gündən artır, amma çox hansı xəstələrlə işləyirsiniz? Hal-hazırki dövrdə. Mən hal-hazırda öz istiqamətimi rekonstruktiv cərrahiyyə üzərindən, yəni üz sənəd nahiyəsinin daha çox estetik əməliyyatlarını, ortognatik əməliyyatlarını, ağız boşluğu cərrahiyyəsinin bütün sahələrlə məşğul oluram. İltihabi xəstəliklərdə demək istərdim ki, bizim sahənin ayrılmaz bir prosesdir. Hətta qeyd eləmək istərdim ki, günümüzdə dünyada bəlkə də heç bir ölkələrdə çox rast gəlinməyən iltihabı ağırlaşma o qədər xəstələr bizə müraciət edirlər ki, mən isə keçən həftə boynun çox yayılmış bir flegmonası diaqnozu ilə xəstə qəbul elədik. Hal-hazırda da müalicəsini davam elətdirirəm. Yəni, bu cür xəstəliklər dünya kitablarında sadəcə tarix olaraq qeyd edilir, amma çox təəssüflər olsun ki, bəzən regionlardan bizə baş vuran xəstələr gecikmiş halda baş verirlər, vururlar ki, bu da arzu olunmaz istiqamətdə, xəstəxanada yatma günlərinin sayının artmasına səbəb olur, əməliyyatların ağır olmasına səbəb olur. Məsələn, dünya statistikasına baxsaq, bəlkə də Avropada və yaxud inkişaf eləmiş ölkələrdə o cür xəstələrə rast gəlməz. Yəni, tələbələr heç görməz, amma bugün reallıqdır ki, o istiqamətdə də əməliyyatlarımızı icra edirik. Bugünkü gün üst sənəd cərrahiyyəsi nə ilə öyünür? Əslində hansı imkanları ilə öyünür? Mən bunu çox rahat və əminliklə deyə bilərəm ki, Azərbaycan üst sənəd cərrahiyyəsinin üzərindən çox dayanmaq istəyirəm ki, bugün həqiqətən digər sahələrdən fərqli olaraq bəlkə də Azərbaycan üst sənəd cərrahiyyəsi bir dəqiqə üst bir pilləyə gəlib çıxıbdır. Çünki mən sizə əminliklə deyə bilərəm ki, bu təbii ki, komanda bir işidir. Burada sadəcə bir mütəxəssisin rolu olmaya bilər. Amma bugün dünyada aparılan üst sənəd cərrahiyyəsindən bütün əməliyyatlar ölkəmizdə uğurla həyata keçirilir. Yəni, açıq deyim, bu şərt deyil ki, bütün əməliyyatları bir doktor eləsin. Məsəl üçün, Vüqar doktor bütün əməliyyatları eləyirmi? Yox, amma
Hər sahənin daha ixtisaslaşmış həkimi olaraq üst sənə cərrahından söhbət gedir. Yekunda bütün xəstəliklərin müraciət edən xəstələri ölkə daxilində əməliyyatla icra edə bilərik. Öyündüyümüz sahələr hansıdır? Bəlkə də 10 il, 15 il bundan əvvəl xəstələr rekonstruktiv əməliyyatlar üçün, xüsusilə anadan gəlmə qüsurlar üçün Türkiyəyə və yaxud da Almaniyaya yaxın ölkələrə müraciət edir. Amma bu günləri bütün bu anadan gəlmə qüsurları və estetik əməliyyatları biz üst sənə cərrahları asanlıqla icra edə bilirik. Müraciət elədiyimiz sahələrdə bəzən plastik cərrahlarla çox yaxın əməkdaşlıq edirik. Sahəmiz çox yaxındır. Baş boyun cərrahlarla birgə əməliyyatlar icra edirik. Və yekun olaraq qeyd elədiyim kimi, yəni ölkə ərazisindən biz xəstələrimizi demək olar ki, xaricə yönləndirmirik. Bunu mən bir də misal göstərmək istəyirəm qazilər üzərindən. Vətən müharibəsinin qazilərini, məsəl üçün, bizim bütün imkanlarımız imkan verdi ki, biz öz xəstələrimizə, bizə müraciət edən xəstələrimizi ölkə daxilində, professional cərrahlar, mənim özümdə daxil olmaqla bunları həll eləyək və şükürlər olsun ki də bizim sahə üzrə xaricə yönələn xəstələrimizin sayı günü-gündən azalır. Amma bu bir reallıqdır ki, bu dünyada həmişə belədir. Türkiyədə yoxmur, Türkiyədə Almaniyaya gedən var. Yəni insanın maddi bir rifahı varsa, maddi durumu normaldırsa və xaricdə bunun müalicəsini aparılmasını istəyirsə, heç kim bunun da qarşısını ala bilməz. Bu yaxınlarda Türkiyədən Antalya şəhərindən konferansdan gəlmişsiniz. Mən bildiyimə görə siz 50-yə yaxın konferansda iştirak eləmişsiniz. Bu qədər çox konferansda iştirak eləməyin, bir mütəxəssis olaraq eləməyiniz hansı zərurətdən irəli gəlir? Yəni, bu sizin işinizdə hansı imkanlar yaradır, sizə necə bir köməklik göstərir və siz hansı əlavə bacarıqları əldə edirsiniz? Əslində, burada məsələ bir neçə yöndən baxmaq lazımdır. Konferanslar bir mütəxəssisin, bir alimin həyatında olmazsa olmazdır. Mən bunu həmişə demişəm və özümdən sonra yetişən rezidentlərə də hər zaman deyirəm. Çünki mən sadəcə bir misal verim. Mən Türkiyə təhsilimin, ya daha doğrusu dünyaya açışım elə bu konferanslardan olubdur. 2012-ci ildə Azərbaycan Tibb Universitetində aspirant olduğum zaman təsadüf bir üst sənə cərrahlarının konferansına getmişdim. Sadə bir misal deyim, orada bir professorla əlaqələrimiz yarandı, münasibətlər qurduq, ondan sonra məni Türkiyəyə dəvət elədi. Yəni, konferanslar insanın həyatında dönüş nöqtələri ola bilər. Amma bugün niyə gedirik sualına cavab verdiyinizdə? Təbii ki, dünyada baş verən yenilikləri izləmək üçün bəzən bunu qəbul eləmək lazımdır ki, o mütəxəssislərin Azərbaycana gəlmə ehtimalı çox azdır. Və onlar adətən Türkiyə, Almaniya, İsrailə, bu cür ölkələrdə konferanslar olduqda daha çox orada toplaşırlar. Və biz də oradakı yenilikləri mütləq takib eləməliyik. Bunun da xaricində illərdir görmədiyimiz hocalarımızı orada görürük. Tələbə yoldaşlarımızla görüşürük və burada elədiyimiz əməliyyatları orada hocalarımızın önündə təqdim edirik. Məsəl üçün, mən orada çıxış elədim. 2018-2021-ci illərdə travma üzrə elədiyim əməliyyatları orada nümayiş elətdirdim. Bu, mənim üçün biri hocalarımın qarşısında bir imtihandır. Yəni, orada da ki, böyük bir müsbət rəy aldıq. Həqiqətən də Azərbaycandan hörmətli professorumuz Çingiz Rəhimov da çıxış elədi. Azərbaycan artıq sadəcə dinləyici olaraq getmir o konferanslara. Ölkəmizin üst sənə cərrahiyyəsini daha irəli aparılacaq səviyyədə təmsil edir və bu qürur verici bir haldır. Bu konferansda həmçinin Avropa üst sənə cərrahlarından birgə keçirilən konferans idi. Konferansda çox yeniliklər oldu və bu master klasslara qatıldım. Üzərində yəni bir cərrah deyə bilməsi üçün mənim bilgilərimin ən axırıncı nöqtəsidir. Hər bir cərrah öz üzərində mütəmadi işləməlidir. Və mən çox sevinirəm ki, bu konferanslara hər il, ildə neçə dəfə olursa fərqli ölkələrdə qatılıram və hər konferansdan bir cümlə də olsa öyrənirəm, bu mənim üçün qazansın. Sizin sahənizdə biraz həssas sahə olduğuna görə, üst sənə cərrahiyyəsində, mən bildiyimə görə, özlüyündə bir naviqasiya cərrahiyyəsi var. Amma siz bu bizim keçən ilki 44 günlük müharibədə naviqasiyasız əslində çox həssas olan bölgələrdə əməliyyatlar apardınız. Bu naviqasiyasız bu necə mümkün oldu? Xatırlayırsınız müəyyən o deməli müharibə yaralanmaları üzrə müharibədə yaralanmış əsgərlərimizin üzərində çox ağır bir əməliyyatlar elədiniz siz orada. Hansı ki o risk eləmiş oldunuz burada. Böyük bir həssas bir bölgədə incəliklərinə qədər, yəni zərgər dəqiqliyi ilə işləmək lazım idi. Orada bir sinirlər keçir oradan, insanın gözü körlana bilərdi və yaxud da digər başqa həyatı var, yuxu arteriyası, bilmirəm, yəni çox həssas bir bölgələr idi. Naviqasiyasız bu sizdə necə alındı?
Çox gözəl sualdır əslində. Müasir 21-ci əsrin cərrahiyyəsi, xüsusilə üç sənə cərrahiyyəsi dediyiniz kimi navigasyon cərrahiyyə üzərindən qurulur. Amma mən burada yəni bir cərrah həmişə etiraf eləməyi də bacarmalıdır. Mənim navigasyon cərrahiyyə üzrə demək olar ki, heç bir təcrübəm yoxdur. Azərbaycanda da navigasyon cərrahiyyə hələ iş başlanğıc mərhələlərindədir. Türkiyədə təhsil aldığım müddətdə qulaq-burun-boğazcılarla bir neçə əməliyyatlara girmişdir navigasyon cərrahiyyə üzrə. Olduqca mürəkkəb əməliyyatları sadələşdirir navigasyon cərrahiyyə. Bugün Azərbaycanda artıq var, bəlkə də söz yerinə düşər, bir 10 gün bundan əvvəl təqdimatını elədik həkim yoldaşlarından. İmplantı artıq navigasyon cərrahiyyə ilə, demək olar ki, robotik olaraq qoyuruq. Çox dəqiq bir əməliyyatdadır. Amma klassik ənənəvi baxışımızda biz əməliyyatlarımızın əksəriyyətini açıq üsulla icra eləyirdik. Bugün də o üsulla davam elətdirik. Və müharibədə də burada nə qədər zərgə dəqiqliyini kimi işləsək belə, təbii ki, o navigasyon cərrahiyyəsinin yerini verə bilməzdir və mən hesab eləmirəm ki, o bölgələrdə həmin yaralıların nəticə itibarilə vəziyyəti necədir? Onlardan, inanın səmimi deyirəm, günü bugün də əlaqələrimiz olduğu, demək olar ki, bütün qazilərimizdən, yəni əməliyyat elədiyim insanlarla əlaqələrimiz var. Və o qazilərin mən dırnaqarası vicdan əzabı ona görə çəkinirəm ki, onlara o qədər mükəmməl əməliyyat eləmişik ki, onlara hal-hazırda qrup dərəcəsini verə bilmirlər. Yəni, istədikləri qrupu ala bilmirlər. Çünki adətən funksional pozunluq, orqan çatmamazlığı olması lazımdır ki, əlillik dərəcəsi, məsəl üçün, aşağı dərəcədən alınsın. Amma Allah şükür, elə bir əməliyyatlar eləmişik ki, baxanlar rengin olaraq və yaxud da klinik olaraq onu dəyərləndirə bilmirlər. Amma o, məncə, mənə narahat eləyən bir dəqiqə odur. Yəni, o qədər gözəl əməliyyatlar eləmişik. Şükürlər olsun ki, də üzümüz və alnımız ağdır. Bunu əminliklə deyirəm. Çünki bir neçə əməliyyatlar oldu başqa bir yoldaşlarımız tərəfindən, sonradan biraz fərqli qarşılandı. Amma müharibə şəraitində olunan əməliyyatlar, mən bu ifadəyə heç vaxt doğru baxmıram. Cərrahı müharibə yetişdirər və yaxud da müharibədə nələrsə öyrənilər. Bu, ən xoşuma gəlməyən bu müharibədə bir ifadə oldu. Amma biz elədiyimiz əməliyyatlarla həqiqətən fəxr edirik. Çünki uğurlu əməliyyatlar oldu. O bölgələrdə, o çətinliklərdə, o şəraitdə o əməliyyatları eləmək məncə nə hər bir cərrahın şansına denk gələrdi, nə də hər bir cərrah üçün uğurda ola bilərdi. Bu olduğu kimidir. Amma neçə dənə şey gəlib? Qazi deyir, doktor, mən dərəcəni ala bilmirəm. Deyirəm ki, ala bilməzsən, sənin ağzın işləyir, sənin işləyir, sağlamsan. Sən bir dənə xidmətə yararsın, amma əlilliyin sənin olmaz yəni. Və inan ki, deyirəm, hamı. Əməliyyat olunduğu da belə bilinmir, yoxsa? Yox, əməliyyat olunduğu təbii ki, bilinir, orada əlillik, bəli, içirim, bəli, bəli, bəli. Funksionallığını itirmiş sayılmır. Çünki dediyim kimi, yəni, bu qəlb əlillik dərəcəsi 1, 2, 3, 4 deyə gedir. Yəni, 3 təbii ki, verilməlidir. 3-cü dərəcə, 4-cü dərəcə verilməlidir. Amma 1-ci, 2-ci dərəcə, əlillik dərəcəsi o şəxslərə verilir ki, onların həyat fəaliyyəti demək olar ki, olmur. Yəni, iş qabiliyyəti olmur. Funksional olaraq sənə açılmır, ağız açılmır. Amma bizim əməliyyat elədiyimiz qazilərimizə şükürlər olsun ki, bu cür hallar yoxdur. Bu da dediyim kimi, mənim üçün bir xoşbəxtçilikdir. İnşallah da bundan sonra da mən bunu əminliklə bir də bir məsələyə toxunum ki, üç sənə cərrahiyyəsi olaraq biz bu imtihandan genel olaraq bütün cərrahlarımız üzvaq çıxdıq. Bax, mən sadəcə öz üzərimdən danışmıram. Bayaqçı suallarınıza da öz üzərimdən demədim. Azərbaycan üç sənə cərrahiyyəsi dünya sıralamasında bu dəqiqə öz layiqli yerini tutubdur və həkimlərimiz, cərrahlarımız sağ olsunlar ki, bütün cərrahlarımız sağ olsun. Bu imtihandan biz uğurlu çıxdıq. Anməlim. Yəni, başqa sahələri deyə bilmərəm. Biz üç sənə cərrahları bu gün də fəaliyyətimizi davam elətdirir. Bu gün bura gəlməmişdən əvvəl belə bir qazinin əməliyyatına biz hazırlaşırıq. Yəni, təbii ki, bu da bir şansdır. Bu bizim məslək həyatımızda bizə qismət oldu. Bəlkə bunu bizdən də bacarıqlı, bizdən də savaqlı cərrahlar gəlib və gələcəkdir. Amma bu şans bizə qismət oldu və şükürlər olsun ki, bu şansı biz dəyərləndirə bildik. Vüqar həkim, son vaxtlar həkimlər tərəfindən belə bir sözə tez-tez rast gəlirik, amma belə adi izləyicilər tərəfindən açması o qədər də bilinmir deyə sual yaradır. Strateji implant nə olan şeydir? Deməli, amma belə bir məsələ var. Ümumiyyətlə, çox lazımlı bir yerdə sual oldu və ürəyimdən bir implantologiya aid xüsusi bir qeyd eləmək istədiyim bir nöqtələr oldu. Bugün Azərbaycan implantologiyası həqiqətən çox
uyğun və yüksək bir pillədədir, açıq desək. Yəni, şükürlər olsun ki, dünya statistikasına da baxdığımız zaman artıq 30 ilə yaxındır ki, Azərbaycanda implantologiya, yəni implant əməliyyatları olunur, diş implantları olunur və bu gündə regionlarımızın bütün sahə, bütün regionlarda demək olar ki, implantologiya ilə məşğul olan həkimlərimiz var. Sırf implantla məşğul olmayan həkimlərə də biz gedirik, yerində yardım edirik. Orada həkimlər bizi dəvət edir əməliyyatlara, xəstələrimizə yerində, periferiyada da xidmət edə bilirik. Amma xüsusi qeyd eləmək istəyirəm ki, sizin dediyiniz strateji implant terminine gəldikdə, bunu tamaşaçılarımıza bir informasiya olsun deyə deyirəm. Ən azından implant qoydurduqları həkimləri araşdırmaq lazımdır. Bütün kolleqalarımız, bütün həkimlərimiz mənim üçün əzizdirlər və mən Azərbaycanda implant sahəsində təhsil verən ilk beşlikdə olan insanlardan biriyəm. Yəni bizim çox hörmətli müəllimlərimiz var, təbii ki öz yerində, amma mənim də artıq bir məktəbim var həqiqətən implantologiya sahəsində və mən bu insanlara sadəcə implantı necə qoymağı öyrətmirəm. Mən bu insanlara implantın elmini öyrədirəm. Mən hər zaman deyirəm, yəni bu vidanı bağlamaq, tələbələrimə də deyirəm, bu vidanı bağlamaq, yəni şurup dediyimiz, yəni implantı bağlamaq mexaniki bir işdir. Yəni bunu bir mexanik də görə bilər. Amma bu insan həyatıdır və bu biologiyadır. Mütləq bunlara diqqət eləmək lazımdır. Amma çox təəssüflər olsun ki, dediyim o uğurlarla yanaşı, bugün uğursuzluqlarla mənə baş vuran xəstələrimiz də çoxdur. Və o xəstələrimizin əksəriyyətinin aldandığı bir nöqtə var. Həkimlərin implant qoyma anlayışı sadəcə dediyim kimi bir baxışla həll olunmamalıdır. Otağa girdikdə bu həkimin divardan asıldığı sertifikatlara aldanılmaması lazımdır və yaxud da bugün sosial şəbəkələrdən həkim implantoloq axtarılmaması lazımdır. Yəni implantın qoyulacağı həkim çox düzgün seçilməlidir. Bu, insan həyatında bir dəfə olunacaq əməliyyatlardan biridir. Amma bugün mənə müraciət edən xəstələr var ki, eyni ildə, yəni bir il ərzində 2 dəfə, 3 dəfə implant əməliyyatına məruz qaldı. Təbii ki, implantologiyada uğursuzluq bütün, əgər bu işlə məşğul oluruqsa, bizlərdə də olacaq. Bu, normal bir şeydir. Amma çıxış variantı olaraq baxdığımızda, mən hər zaman deyirəm, implantın osteointeqrasiyası deyək, biraz tibbi terminlən, olmaması normal bir şeydir. Yəni, implant orada osteointeqra olmaya bilər, buna görə həkimi heç kim suslandıra bilməz. Amma o zaman suslaya bilərik ki, biz həkimi, o osteointeqrasiya təsir edən amillər var, onlara rəyyət eləyibmi? Yəni, onlara rəyyət eləməyibsə, təbii ki, bu zaman günahkar xəstədə və ya insan yapısında deyil, həkimdədir. Və bunun üçün də mütləq şəkildə bilgili olmaq lazımdır. Yəni, bir təhsil almaq lazımdır, eğitim almaq lazımdır. Sadəcə kurs konferanslarla bunlar yekunlaşsaydı, yəni, mən hər zaman deyirəm, mən 30 yaşımda Türkiyədə təhsilimi tamamladım. Yəni, o yaşa qədər mən də heç orada qalmazdım. Bir iki kurs keçib gələrdim Azərbaycana. Nə yazıq ki, bu günləri hal-hazırda insanlarımız hələ bunu tam seçə bilmirlər, tam aid eləyə bilmirlər. İmplantı hansı mütəxəssis qoymalıdır. Təbii, mən bir mənalı şəkildə buna qarşı deyiləm ki, işini bacaran, işini mükəmməl görən, üzərində çalışan bütün stomatologlarımız implant əməliyyatını icra eləyə bilərlər. Amma implant əməliyyatı sadəcə bir implant əməliyyatı deyil. Bəzən olur, ora insan yetirəcisi sümüyü olduqda, sümük köçürməsi əməliyyatı olur. Sənələrin hər hansı bir yerindən şaxələr köçürmək, sümük şaxəsi köçürmək olur. Bunları artıq üst səviyyədə olan bir insanların eləməsində daha faydalı olar. Nəinki adi bir stomatologun eləməsi. O qədər ki, siz ilə yaxşı bir məsələnin üstünə gəldiniz. Bir tanışım var. Haradasa 3 il bundan qabaq o getmişdi implant əməliyyatına. Deməli, həkim buna deyib ki, qabırğadan köçürmək eləyəcəyik, amma proses sənin dişlərə sahib olma prosesin haradasa 2 il çəkəcək. Yəni 2 ildən sonra bu proses özünü tutmalıdır ondan sonra. Amma bugünlərdə mən bir Avropalı həkimlərin bir videosuna baxdım. Baxdım, gördüm ki, o videoda deyəsən Almaniyalı yoxsa İsveçrəli həkim idi, implantoloq danışırdı ki, artıq hətta o cür o biomateriallarla olan implant əməliyyatlarımızı biz gözlətmirik. Uzun müddət, yəni bir neçə il gözlətmirik. Artıq bu tez. Bəs Azərbaycanda bu baş verib? Bu da gözəl bir sualdır və belə deyim, yəni əslində o qabırğadan köçürmə məsələsini mən həmişə demişəm, situasiyanı görmədən rəy vermərəm mən heç bir zaman. Yəni günümüzdə hansı sahə olur olsun. Bir də deyəsən, hansı
Qalça sümüyü deyirlər. Qalça sümüyü və qabırqadan köçürülən. Təbii ki, 3 il, 4 il, bayaq da daha irəli illərə baxdığımız zaman daha agresiv əməliyyatlara daha çox gedirdi. Yəni, mən də öz təcrübəmdə qalça sümüyündən sümüyü ağza köçürüb implant əməliyyatı icra eləmişəm. Amma günümüzdə artıq alternativlər var. Həqiqətən alternativlər var. Bu alternativlər, məsəl üçün, 3 sənədə posterior bölgələrə, yəni arxa bölgəyə implant yerləşdirmədiyimiz halda biz sinusitik əməliyyatları dediyimiz xüsusi əməliyyatlar elirdik. Amma bu günləri onlardan daha çox qaçıb implantları biraz əyimli deyək, əyri deyərək, yerləşdirərək xüsusi üsullarla implantlarımızda All-on-4 konseptindən, məsələn, bu üst sənə əməliyyatlarını alternativini gətirdilər. Daha doğrusu var idi, Azərbaycanda artıq bu alternativ olaraq daha çox populyarlaşdı. Və yaxud tamamən atrofiya olunmuş sənələrə, xüsusilə üst sənəyə yenə deyirəm, zigomatik implantlar var, almazlıq sümüyünə yerləşdirdiyimiz implantlar var. Bunlarla hər hansı bir qabırğa, hər hansı bir qalsa sümüyü köçürmədən bunları biz icra eləyə bilirik. Təbii ki, xəstələr bəzən qalsa və qabırğa sümüyünün köçürülməsi və sonda bir implant qoyulması o qədər sadə baxılmasın bu məsələyə. Xəstə bir narkoz alır, yataqlı servizdə olması lazımdır. Bəzən 3 ay, 6 ay bunların reabilitasiyası çəkir və sonda nə qədər uğurlu olacağını öndən də demək çətin məsələdir. Ona görə mən öz təcrübəmdə bu əməliyyatlardan xəstələrimi qaçındırıb daha alternativi olan, insanın özündən alınmış sümükdən başqa kənardan alınmış allograflər, ksenograflərin miksini istifadə edilir. Amma bunlar da dediyim kimi xəstəyə görə dəyərləndirilir. Alt sənədə bu əməliyyatları icra eləmək sinir olduğuna görə daha çətindir. Amma bəzən biz siniri tamamen çölə çıxardıb, sinir lateralizasyonu dediyimiz bir əməliyyatı icra edib. Mən qısa olaraq belə deyim. İlk öncə xəstəyə alternativlərin hamısını dəyərləndirib, minimal invaziv əməliyyatları daha xəstəyə az zərər verəcək əməliyyatları təklif edirik. Onlar təbii ki, imkan vermədiyi halda qalça və qabırqa sümüyünə gedirik. Amma bunun üçün də artıq implantoloq yox, bir üst sənə cərrahı olması lazımdır bu işin üzərində. Çünki bu sadə bir əməliyyatlar deyil, yəni böyük bir təcrübə tələb edən əməliyyatlardır. Üst sənə cərrahı olaraq ilə yeri gəlmişkən atrofiya olunmuş deməli, çənələrin barəsində xahiş edilən daha çox məlumat verəsiniz. Deməli, müəyyən yaş həddinə əlaqədar dişlər itirildikdən sonra çənələrdə atrofiyaların getməsi normal bir haldır. İstər alt çənə olsun, mandibula dediyimiz, istər maksilla dediyimiz çənələrdə bunlar normal bir prosesdir. Amma bəzi xəstəliklər vardır ki, bu problemi sürətləndirir. Məsəl üçün, sistemik xəstəliklər olan xəstələrdə çənələrin atrofiyası daha çox gedir. Təbii ki, Azərbaycanda region olaraq da böldüyümüz zaman regionun da təbii ki, təsiri vardır. Amma atrofiya olunmuş çənələrin bizim üçün xoşlamadığımız çənələrdir. Və mən belə deyim, üst sənə cərrahı olduğum üçün Azərbaycanda ən çox bəlkə də atrofiyalı çənələr bizə müraciət edirlər. Çünki normal çənələrə implantı bütün stomatoloqlarımız və cərrahlarımız yerləşdirə bilirlər. Amma atrofiya olunmuş çənələrə, yəni heç kimin eləmək istəmədiyi çənəni bilavasitə bizim yanımıza göndərirlər ki, bunu cərrah eləsin. Özə bəzən deyirlər ki, vüqar doktordan başqası da bunu eləməz. Amma təbii ki, bu zarafatdır. Çünki bu sahədə mütəxəssislərimiz çoxdur. Yəni, siz riski sevirsiniz də? Bu, əslində, o dediyiniz bir məsələ də çox önəmlidir. Bəzən anlaşmalarla bağlı onları yaxşılaşdırma təcrübəniz var. Təbii, bu, həqiqətən, bu cərrahi bilici sadəcə bəzən yetərsiz qalır. Yəni, çox mükəmməl savada sahib ola bilərsən, amma əl işləmədikdən sonra, yəni o riski sevmədikdən sonra o bəzən yetərsiz qalır sənin bir özünü sübut eləmək üçün. Amma cahil cəsarətdən də heç bir zaman xoşlamadığım bir ifadədir. Yəni, bilmədiyin şeyi də heç bir zaman eləməməlisən. Yəni, hər hansı bir xəstənin üzərində ilki eləmək olmaz. Yəni, bu xəstədə mən bunu ilki eləyim, beri eləyim. Əməliyyatlarımızın 99%-ini mən sizə əminliklə deyim ki, dünya praktikasında, dünya protokollarında icra olunan əməliyyatların gedişatına, protokoluna uyğun edirik. Yəni, hər hansı bir əməliyyatı elədikdən sonra, hətta əməliyyatı eləməmişdən əvvəl xəstələrin hamısına eləyəcəyimiz əməliyyatları izah edirik. Məndən gedən xəstələr, daha doğrusu imtina eləyən xəstələrimizin əksəriyyətinin tək getmə faktoru odur ki, biz əməliyyatdan qabaq bütün xəstələrə 1 saat ərzində əməliyyatın risklərini anlatıram. Yəni, bu xəstələrimizin burada elə yerinə düşər ki, həkimlərimizə bir məsləhət eləmək istəyirəm. Həkim hərdən mənim yanıma xəstəni gətirir, deyir, doktor, mənim xəstəm məndən şikayətçidir. Sadə bir misal deyim, ağıl dişini çəkibdir, sinirində keylik var. Bu məndən şikayətçidir. Deyirəm ki, o xəstə səndən şikayət eləməkdə
haqsızdır. Amma sən məni bu gün elə bir vəziyyətdə qoysan ki, xəstəni haqlı çıxartmalıyam. Niyə haqlı çıxartmalıyam xəstəni? Bu xəstə mənim yanıma gəlir. Mən bu xəstəyə əməliyyatdan qabaq deyirəm ki, sənin dişini çəkdiyim zaman sinirin key qalacaqdır. Amma sən nəyinsə xətirinə, nələrinsə xətirinə bu ifadəni işlətmirsən. Qorxusan ki, o xəstə səndən qaçıb gedər. Bu xəstələr, inanın ki, müşahidə eləmişəm, məndən gedən xəstəni təzdən həkim mənim yanıma ağırlaşma ilə gətiribdir. Xəstə deyir ki, doktor, siz mənə demişdiniz, yadımdadır. Mən o xəstəyə demişəm ki, sən hara getsən təzdən mənim yanıma gələcəksən. Çünki tibdə elə bir şeylər var ki, olmazsa olmaz. Yəni, anatomik olaraq o diş sinirə milim-milim yaxın yerləşirsə, onu həkim nə qədər təcrübəli olsun, Amerikada olsun, Almanya'da olsun, Türkiyədə olsun, fərq eləməz. O dişi çəkdiyi zaman o sinir hasar görəcəkdir. Keçici bir hasar görəcəkdir. Sən xəstəyə bunu izah elədikdən sonra, xəstəyə bir rapor imzalatdıqdan sonra xəstə sizdən heç vaxt şikayət eləməz. Amma bugün şikayət eləyən xəstələrimizin əksəriyyəti həkimlərin özünün məsuliyyətinə ciddi yanaşmamasından, mesleğinə düzgün yanaşmamasından qaynaqlıdır. Çünki o atrofiya çənələrdən başladıq bura gəldi, amma atrofiya çənələrdə onun kimi. Dediniz nəyə görə sizə müraciət edənlərin sayı çoxdur? Bu barədə danışmağınız çox super oldu. Niyə görə? Baxın, indi həkimlərimiz indi televiziyalarda, müxtəlif kütləvi informasiya vasitələrində yalnız reklam edirlər, yalnız gəlişi gözəl, yəni belə deyir, rus demişkən, idikaminəsi olan sözlər deyirlər. Amma fəsadlar, ağırlaşmalar, yəni tibbin sərt üzü barəsində, problemlər barəsində danışmırlar ki, siz demişkən, xəstələr qaça bilərlər. Amma halbuki bunları demək lazımdır ki, sonradan xəstə də aqressivləşməsin və vəziyyəti barışmış olsun da, bu vəziyyətlə barışmış olsun. Onu deməyiniz lazım. Təbii ki, baxın, yəni böyük bir travmatoloji əməliyyata giririk, yəni travma almış bir xəstənin əməliyyatına giririk. Hətta belə deyək, yəni trafik qəzasını hər kəs bilir, üst üzərinə nahiyyəsi ən çox zədələnən zonadır. Üzündə bir dənə salamat sümüyü qalmayan xəstəni mən əməliyyata götürdüyüm zaman əməliyyatdan qabaq heç bir zaman deyə bilmərəm ki, mən sənə əvvəlki üzünü tamamən bərpa eləyə bilərəm. Bu mümkünsüz olacaq bir şeydir. Yəni xəstəyə də o seçimi vermək lazımdır ki, sən özün bir dəyərləndir, yəni sənin həkimin sənə bu sözləri deyir. Yəni ki, kosmetik bir, plastik bir əməliyyatlar tamam başqa bir əməliyyatlardır. Rekonstruktiv əməliyyatlar və yaxud da bərpa edici əməliyyatlar tamam başqa bir əməliyyatlardır. Məsəl üçün, burun travmaları ilə hərdən bəzən xəstələr bizim növbələrimizə müraciət edirlər. Biz sadəcə burunu repozisiyasını eləyə bilərik. Bir üst sənə cərrahı olaraq sadəcə burunda olan ani bir sınıqların həmin dəqiqə bərpası ilə məşğul ola bilər. Amma biz ora bir plastik əməliyyat eləyə bilmərik. Yəni, bunları xəstələrə izah eləmək lazımdır və bu xəstələr də bunu aid eləmək lazımdır ki, bu hansı plastik əməliyyatdır, hansı bərpa edici bir əməliyyatdır, fərqli bir yanaşmadır. Və yaxud bəzən həkimlərimiz məni əməliyyatda çağırırlar, yəni elə bir vəziyyətdə çağırırlar ki, əməliyyat otağına çağırırlar kömək etmək üçün. Xəstəni dəyərləndirirəm, stolda gördüyüm üçün. Həkimdən bir neçə sual soruşacağım ki, xəstəyə əməliyyatdan sonra olacaqları izah eləmirsən mi? Yəni, sənin çıxartdığın törəmə sinirə çox yaxındır və bu törəməni biz çıxartdığımız zaman sinir keyiyəcək, uyuşma olacaqdır. Xəstəyə bunu demirsən mi? Çox təəssüf olsun ki, bəzi mütəxəssislərimiz, həkim yoldaşlarımız bunları ola bilər işin çoxluğundan mı deyim və yaxud da nələrdənsə qaynaqlı deməyi özlərinə borc bilmirlər. Amma mən səmimi olaraq deyirəm və bütün kolleqalarıma, biz üst sənə cərrahları və stomatologlara xüsusilə demək istəyirəm ki, hər bir dişi çəkdiyiniz zaman onun ola biləcək fəsadlarını siz ona izah eləməlisiniz. Çünki anatomik olaraq yenə deyirəm, bir başqa bir misal çəkim, üst sənə dişləri sinus boşluqlarına çox yaxındır. Yəni, diş çəkən zaman həmən dəqiqə sinus boşluğunun açılma ehtimalı qaçınılmazdır. Amma bu xəstələri bizə göndərirlər və o xəstələr çox aqresiv bizim yanımıza gəlirlər ki, bunu həkim elədi. Əslində, bunu həkim eləməyibdir. Həkim heç bir zaman, mən bunu əminliklə deyirəm, heç bir həkim xəstəsinə ziyan vermək istəməz. Heç bir həkim. Bu mümkün deyil. Amma o zaman ziyan verirlər ki, onlar dişi çəkməmişdən əvvəl bu məlumatı vermirlər xəstələrinə. Bəlkə o xəstə səndən imtina eləyəcək və yaxud da bəlkə deyəcək doktor, mən fikirləşim, daha yaxşı bir cərrahın və yaxud da daha bir başqa bir insanın yanına gedim. O mənə müraciət eləsin. Bunlar dişi çəkdikdən sonra göndərlər və sonradan da istənilməyən nəticələr olur. Xəstələri təbii ki, sakitləşdiririk, həkimin səhvi olmadığını izah edirik. Yeganə səhvimiz o rapor hissəsindədir ki,
kolleqaların burada orada diqqətli olması lazımdır mütləq şəkildə. Cəbhə bölgələrinə tez-tez gedib gəlirsiniz. Mənə maraqlıdır ki, bu həm də eyni zamanda əsgərlərimizə cəbhə bölgəsində pulsuz stomatoloji xidmətlər göstərirsiniz. Mən bilirəm ki, siz özünüz təvazökar insan olduğunuza görə bu cür suallardan qaçırsınız. Daha doğrusu bu cür suallardan və onlara cavab verməkdən qaçırsınız. Amma şəxsən mən israrlı bir şəkildə çox xahiş edirəm buna cavab verəsiniz. Yəni, sualım sadəcə ondan deyil. Sualım ondan ibarətdir ki, müşahidələriniz nəyi göstərir? Nə hansı o cəbhə bölgəsində işlədikcə, hansı patologiyalarım deyim və yaxud da bu üst sənə deformasiyalarım deyim, problemlərim deyim, rast gəlirsiniz sırf xəstələrə? Çox gözəl qeyd elədiniz. Müharibə, mən bunu bir neçə dəfə də efirlərdə demişəm, müharibə bizim üçün bitməyibdir. Yəni, müharibənin qalıqları təbii ki, illərlə reabilitasiyası üçün vaxt lazımdır və biz həkimlərimizin borcudur ki, biz bu yolda öz gücümüzü hələ də göstərək və davam elətdirək. Müharibə bitdikdən sonra biz stomatoloqlar xüsusilə qeyd eləmək istəyirəm. Çox böyük bir ordu ilə, yəni həkim yoldaşlarından bərabər bir çox müharibə bölgəsində olmuşuq. Mən fürsətdən istifadə edib, deməli, bir neçə insanların adını çəksəm, həkim kolleqaların bəlkə birini unutmuş olaram. Ümumilikdə qeyd eləmək istəyirəm ki, Azərbaycan Könüllü Həkimlər Assosiasiyasını yaratdılar. Çox hörmətli Oqtay müəllimin rəhbərliyi altında. Bu spontan bir yarandı. Yəni, bu heç kimin xəbəri olmadan, yəni birləşdik, o müharibə bizi birləşdirdi və bu müharibədə stomatoloqların əvvəzsiz xidməti oldu. Bəlkə də deyərlər ki, nə xidmətləri oldu. Yəni, orada xəstənin daşınmasından tutmuş ilkin yardımlara qədər, yəni biz hansı xəstəxanaya gedirdiksə, birinci bizi stomatoloqlar qarşılayırdı və mən müharibə bitdikdən sonra Zəngilan, Qubadlı, Cəbrayıl bu bölgələrdə xüsusi stomatoloji klinikaların, daha doğrusu kabinetlərin qurulmasında bilavasitə iştirak eləmişəm və çox şanslı və çox qürurluyam ki, xüsusilə Qubadlıda və Zəngilanda kabinetlərin qurulmasında şəxsən iştirak eləmişəm və qurucularından biri olmuşam. Bu sadəcə mənim təşəbbüsümdən olmayıbdır. Burada bütün demək olar ki, Azərbaycan stomatoloqlarının bu uğurudur və inanın ki, burada ən az maddi cəhətdən, mənəvi cəhətdən vaxt itirən mən olmuşam. Hansı stomatoloqa zəng eləyirdi ki, biz ora kabinet qurmağa gedirik, bizə bu aparat lazımdır. Öz işlətdiyi krestosunu bizə hədiyə edən həkimlər var. Qubadlıdan olan kolleqalarımız var ki, siz deyir, bizim torpaqlara gedib bunları yaratmaq istəyirsə, bu sizlərə qurmanı. Yəni, o hələ də davam eləyir. Bugün zəng eləsək görüntülü, Şuşada yenə deyirəm, Azərbaycan Könüllü Həkimlər İttifaqının Oqtay müəllim rəhbərliyində yaranmış kabinet var orada. Orada o qədər həkimlər olub ki, birinin adını çəkib, o birisini çəkməsəm inciyərlər, amma bu gün də orada əsgərlərə xidmət edən komanda var, Qubadlıda var. Yəni, bu, biz özümüzlə bundan mənəvi bir rahatlıq tapırlar stomatoloqlar. Mən düzünü desəm, 3 sənə cərrahı olaraq o bölgələrə 3-4 dəfə getdikdən sonra gedişatımı dayandırdım, Ram müəllim. Nəyə görə? Çünki mənim ixtisasıma uyğun patologiyalar yox idi. Yəni, düzünü desəm, bugün orada sırf dişi ağrıyan, orada da bilirsiniz necədir, bu, hər birimiz əsgərlikdə olduğumuza görə, hər kəs bilir, orada diş ağrısı ilə, damaq ağrısı ilə və yaxud da hər hansı bir ağız boşluğu xəstəliklərlə müraciət eləmək üçün uzun bir yol gəlməsi lazımdır. Xəstənin, əsgərin bəzən Bakıya gətirmək lazım olur. Amma biz orada rəqəmləri unutmuşam. Mən orada olduğum müddətdə inanın ki, 3000-ə yaxın əsgərə biz stomatoloji yardım göstərə bilmişdik. Amma bizim sadəcə yardımımız, stomatoloji yardımımız orada dayanmayıbdır. Yəni, biz orada eləmirik. Bugün Azərbaycanda bütün 3 sənə cərrahları, Profesör Rəhimov, Yunus müəllim, Məhəmməd doktor, İsmail doktor, yəni Fərman doktor, adlarını çəkə bilmədiyim Respublika Kliniki Mərkəzində Həsən müəllim, o insanların hər biri bu günləri qazilərimizi əməliyyat edirlər. Bəlkə onlar hələ bu günə qədər hər hansı bir efirdə də görünmüyüblər, adları da çəkilməyib, amma mən bunun canlı şahidiyəm. Biz artıq üst səviyyədə bir xidmət edirik. Təsəvvür edin ki, biz qazilərə implant əməliyyatı. Keçən həftə 12-13 ədəd implantı biz bir həkimimizə, İsmail doktora göndərdik ki, qaziyə implant əməliyyatı icra eləsin. Yəni, düşünün, yəni, normalda
sivil insanların elətdirə bilmədiyi biz əməliyyatları biz onlara, bizim stomatologlarımız təmənnasız eləyir. Burada bir də Rafael bəy var, Paşayev Sumqayıtdan. Onun deməli rəhbərliyi altında bir qurum var. Bu günləri hansı stomatologun qarşısını qazi döyürsə, hansı şəhid ailəsi döyürsə, mən buna əminliklə deyirəm ki, o stomatolog, o həkimlərimiz onlara yüksək səviyyədə xidmət göstərirlər və biz stomatologlar hər zaman fərqlənməyi bacarmışıq və bu müharibədə də biz fərqləndik. Fürsətdən də istifadə edib burada əməyi keçən bütün kollegalarıma, stomatolog dostlarıma, üst sənə müəllimlərimə, kollegalarıma çox təşəkkür edirəm ki, az öncə başdan dediyim kimi biz bu müharibədən bir qalib çıxa bildik. Nəinki döyüş meydanında sənətimizlə də biz bütün sahələrdən fərqli olaraq, fərqli işlər görərək birincilərdən biri olduq ki, bu gün də o xidməti davam elətdirə bilirik. Biz də sizə təşəkkür edirik ki, həqiqətən də öz qiymətli vaxtınızı bizlə bölüşdünüz, suallarımıza aydın və gözəl bir şəkildə cavablandırdınız. Həqiqətən də danışdıqlarınız bizim üçün böyük bir açılış oldu. Yəni, məlumatsız idik, tibbi savadımızı artırdınız, o cümlədən 3 sənə cərrahiyyəsi ilə bağlı, həkimlik peşəsinin deməli müəyyən problemləri ilə bağlı bizlə bölüşdünüz. Təşəkkür edirəm, minnətdarım. Mən təşəkkür edirəm, mənim dəvətinizə görə. Çox sağ olun.